Salam. Simalardan biri de bizim tarihte Molla Pənah Vaqifdir. İlk baxışda belə bir sual yarana bilər. Vaqif özünün o qoşmaları ilə, o müxəmməsləri ilə, gözəlləmələri ilə, bayatları ilə tarixi necə təsir göstərə bilərdi? Olub mu onun təsiri? Məsələ də ondadır ki, olub. Necə olub? Biz bugün studiyamıza çağırdığımız hörmətli qonaqlarımızla bu haqda danışacaq. Beləliklə, Molla Pənah Vaqif, mən qonaqları suallarla müraciət etdikcə onlara təqdim edəcəm. Artıq sənədlər də bu sənədlərin üzərində aparılmış, artıq neçə on illər üzərində aparılmış tədqiqatlar da sübut edir, təsdiq edir ki, Molla Pənah Vaqif Qazaxda Salahlı kəndində anadan olub, o yaxşı təhsil alıb, bəzilər göstərir ki, təhsilini Gəncədə alıb, bəzilər deyir Təbrizdə alıb, sonra qayıdıb Qazaxa, Qazaxda müəllimliyə edib və günlərin bir günü o Qazaxdan çıxıb Qarabağa gedib. Bax, bu vaxt bundan əvvəl belə bir hadisə baş verib onun biografisində, olduqca maraqlı bir hadisə, bu onun məzhəbini dəyişməklə əlaqədərdir. O sünni məzhəb idi və dəyişib şiə məzhəb edib. Salman Mümtaza yenə də müraciət edirəm, əvvəlki verilişlərdə olduğu kimi. Salman Mümtaz göstərir ki, bu bizim dövrdə, yəni 25-ci ildə yazıb onun haqqında məqaləni, bizim dövr üçün o qədər də əhəmiyyət daşımayan bir faktor. Amma o dövr üçün, yəni 18-ci əsrin ortaları üçün, bu həddən artıq çox əhəmiyyətli bir faktor və bunun üstündə, bu hadisənin üstündə qan tökülə bilərdi. Deməli, həmin o dövrdə və onun ardınca Salman Mümtaz göstərir ki, bəlkə də o Qazaxdan bunun üstündə qovulub. Bax, bununla əlaqədar mən müraciət edirəm, bu sualı, birinci sualımı bununla başlamaq istəyirəm. O Qazaxdan gedib, yoxsa qovulub. Nizami Cəfərov, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü, millət vəkili. Buyurun. Molla Pənah Vaqif təbii ki, Qazaxdan qovula bilməzdi. Əgər qovulsaydı, sonradan onun əsərlərini daha çox qazaxlılar qoruyub saxlayıblar. Yəni, ən azından bunun bir ideoloji intiqamını alardılar, onun tekstinə münasibət baxımından. Akademik təyinat belədir ki, yəni Vaqifin köçməyində akademik təyinat belədir ki, Vaqif tək getməyib. Yəni, o zaman tərtər basara 50-ci illərdə Qazaxdan xeyli adamlar köçüb gediblər. Onların hamısı oradan qovulmuyub ki, yəni bu qədər adamı qovmaq mümkün deyil. O da hadisələrlə əlaqədar. Yəni, ola bilsin ki, belə deyək, Vaqifin, deyək, sünnülükdən şiəliyə keçməyi nəsə bir etiraz doğursun. Aha. Bu mümkün olan bir şeydir, amma belə aparıcı şey deyil. Sadəcə olaraq, o zaman Gürcüstan sərhəddində çoxlu toqquşmalar olurdu. Gürcülərin həmişə Azərbaycana basqınları olurdu və ixtişaşlar əmələ gəlirdi. Bu məsələnin bir tərəfi. İkinci bir tərəfi də, hər halda o zaman Qarabağın mədəni mövqeyi yüksək idi. Yəni, bunu da nəzər almaq lazımdır ki, Vaqifin Qazaxdan Qarabağa getməsi, yəni çox müxtəlif səbəblərdən bağlı ola bilər. Amma indi belədir, adətən o tarixi yanaşmanın texnologiyasından asılı məsələdir. Mənbələr bu səbəblə dəlaqələndirə bilər, başqa səbəblərlə dəlaqələndirə bilər, amma əsas ümumi olan o ictimai səbəblərdir. Yəni, böyük bir ziyalıdır, böyük düşüncə adamıdır, yəni bunun üçün bir geniş məkan lazımdır, miqyas lazımdır. Yəni, bunlar daha çox elə bilirəm ki, iştirak eləyibdir. Amma məsələn, belə düşünsək ki, Vaqif Qazaxdan ya inciyib gedib, ya hər hansı belə deyək təzyiq altında gedib, yəni şəxsi məsələlərlə vətənini tərk eləməyə onu məcbur eləyib məhz vətəninin övladları bu şəkildə əlbəttə mümkün deyil. Aydın Nizami əlmə, amma mən birinci sualında qoyduğum məsələ bugün üçün, Salman Mümtaz deyir 20-ci illər üçün, bugün üçün tamamilə əhəmiyyətsizdir. Ona görə mən, amma tarixi baxımdan əhəmiyyətlidir. Ona görə mən o sualı bir də təkrar eləmək istəyirəm, Tofi müəllimə müraciətlə. Tofi Mustafazadə
tarix elmləri doktoru professor Tofi müəllim, deməli biz keçən verilişlərimizdə bu mövzuya tez-tez müraciət etmişik. O zaman İranın Azərbaycana təsiri güclü idi. Vaqif də artıq elə bir yetkin çağına çatmışdı özünü alim kimi. Axund kimi, axund idi də, yəqin o, o zaman artıq axund idi. O siyasətdə bəlkə siyasətdə iştirak etmək, yəni qızıl Nadir Şah həlak olandan sonra yenidən qızılbaşlar ideologiyası ona hökm sürməkdəydi. Bəlkə ona qoşulmaq meylindən bu yerə gəldi. Yəni belə bir addımı atmağı. Ehtimallar çox demək olar, Nadir müəllim. Ancaq mən bunu konkret deyim ki, onu qovulmaq söhbəti Nizami müəllim tamamilə ağlı söylədi. Bu söhbət yoxdur heç bir yerdə. Qovulmağı qoydu. Çünki o zaman xanlıqlar dövründə hər bir xan istəyirdi ki, özlük xanlığında işçi qüvvəsi çox olsun. Onun üçün görə kənardan adamları dəvət edirdi. Hansı xan ki, qüdrətli idi, çox adam yığıb gətirirdi. Bu tarixdən məlumdur ki, Pənahəli xan Qazax və Gürcüstan tərəfdən Dəmirçi Həsənli, Cinli tayfaları minlərlə adamı köçürmüşdü. Min ailə kəngərləri Naxçıvandan köçürmüşdü. Ola da bilər o köçürülənlərin içərisində getsin Vahid. Ola da bilər bəzilərdə bayağı da yenə Nizami müəllim dedi ki, orada müharibələr gedirdi. Və ola bilər yaxşı, sakit həyat arzusuyla da gəlsin. Çünki Pənahəli xan elə bir qala tikmişdi Şuşa qalası. Burada sakit dolanmaq ola, bura düşmən daxil ola bilməz. Çox sağ olun Tofi müəllim. Musa müəllim, Musa Yağub, Azərbaycan xalq şairi. Biz şairdən danışırıq bu günlə. Mən belə bir söz eşitmişdim, o ərəb mənbələrində ya fars mənbələrində heca vəznində yazılan şeirlərə türk əruzu deyirlər. Yəni onu aşıqlar bu Yunus Emirədən gəlir, Aşıq Veysə, Molla Pənah Vaqi, Vidadi və digərləri, Müştaq. Və bu, deməli, o həmin dövrdə Vaqif digər aşıqlardan nə ilə fərqlənirdi? Ümumiyyətlə, mən daha əvvəlki verdiyi suala dönmürəm. Lazımdır. Əgər əlavəmiz varsa, buyurun. Lazımdır ki, valla, Vaqifin qovulmuş sözü ona yaraşmır, oradan qovulmaz o Qazaqdan heç vaxt ömründə. Ən böyük şəxsiyyət idi, hər yerdə onu tanıyırdılar ki, haradasa, onda radio, televiziya yox, soraqla tanıyırdılar və istəyərdilər ki, öz başının adamları ilə o Qarabağa geçsin. Yəni, qovulmuş yox, getmiş. Onun aqibəti çox acınacaqlı qutardı. İndi belə də olsa da, onun həyatı dramatik hadisələrlə bol olur. Mən elə bilirəm, belə bir söhbət yoxdur. Ümumiyyətlə, belə olsa da heç Vidadi ona o mehribançılığına, o yaxınlığına o şeirləri bəhsnaməni yazmazdı o birisi. Belə. Amma deməli, şeir heca vəzni söhbətinə gələndə isə düzdür. Bu, əzəldən gəlirdi ümumiyyətlə bəzi şeylər ki, Qızılgül Bağı böhstanım, nə deyirsən, fəda olsun sənə canım, nə deyirsən. Xətaydan və başqalarından gələn ki, bu, biraz burada həm heca var, həm məsələ, biraz vəzim, başqa vəzində var. Amma ümumiyyətlə bu dövrdən gəlirdi. Amma, deməli, Vaqif təmamilə təzə bir, bizim üçün bir şeir səhnəsi açdı. Təmamilə bir sərbəst. Heca vəznində, xalq ədəbiyyatına yaxın, divan ədəbiyyatını yaşatmaqla, divan ədəbiyyatında olan tərkibləri Azərbaycan tərkibində, məsələ, alma yanaqlım, püstə ağızlım, necə Azərbaycanca səslənir, elə mehriban, elə gözəl deməli, tərkiblərlə o heca vəznində onu qaldırdı göyə ki, elə bilginən ki, elə bildi biz təzədən şeirimiz, sənətimiz təzədən doğuldu. Yəni, çoxlarının, indi Nizam mənim burada da onlar həmişə o sözü deyir ki, əgər məsələ Füzuli gözəli göyə qaldırıbsa eşqi, məhəbbəti, Vaqif onu tutub, o göydən indirib yerə əsil, real gözəli məişətdə, həyatda, sevgidə, məhəbbətdə bir yeri təsvir edib. Nə ilə? Ən uğurlu heca vəzni ilə, çox gözəl. Bax, olduqca maraqlı məsələyə toxundu. Hətta Aşıq Ələsgərdə də belə bir şey, Vaqifdə o
ilahi şeyler yoktu, onda ürfaniliği yoktu. Vakıfetten artık riyaldı onun gözelleri, elə Qarabağda gezen gözellerdi. Bak burada aşıqlar ümumiyyətlə ürfan, onlar ilahi şey, o vaxtı oxuyardılar. Mən o sualı ona görə verdim ki, Vaqif elə bil ki, o ürfanı ədəbiyyatı döndərdi, elədi daha çox bir növ dünyəvi ədəbiyyat. Elə bil ki, ətrafı ilə bağlı bir ədəbiyyat. Mən bilmem bu inkişaf oldu yoksa yok. Ona görə ki, yeni dövrüm bütün dünyada. Aha. Poeziya tarixində yeni dövrün diktəsi odur. 18-ci əsr. Şeir. 18-ci əsr yeni dövrüdür. Azərbaycan üçün 17-18-ci əsrlər yeni dövrdür. Bəli, bəli. Bu yalnız Azərbaycan şeirində, Azərbaycan poeziyasında deyil, İtalyan poeziyasında dilədi, Fransız poeziyasında dilədi, hətta Rus poeziyasında dilədi. Şeir, poeziya fəlsəfədən, ilahiyyatdan, ruhanilikdən aralanır. Yalnız poeziya olur. Yalnız şeir olur. Yalnız belə deyək ki, görüləni, insan nəyi görə bilərsə, onu ifadə edir. Biz əslində adətən buna intibah deyirik. Yəni, məsələn, sufi təfəkkürlə intibah olmaz. İlahi ədəbiyyatla intibah olmaz. Mütləq gerçəkçilik olmalıdır. Hətta naturalizm gəlməlidir. İntibah bu zaman başlayır. Ümumiyyətlə bu dünya intibah tarixinə, ədəbiyyatın, poeziyanın intibah tarixinə baxsanız, onu görərsiniz ki, o şeylər təsvir olunur ki, sanki insan Tanrının özü ilə yarışa girir. Yəni, yalnız Tanrını dərk eləməklə qalmır. Həm də özündə bir tanrılıq hissi əmələ gəlir insanın. Tanrı ilə bir, belə deyək, bir polemikaya girmək hissi əmələ gəlir. Bu vaqifdə yoxdur. Var. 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 Aydındır. Çox gözəl. Mən amma qayıtmaq istəyərdim tarixə. Tarixdə biz indi İbrahim xanla mən danışmaq istəyərdim. İbrahim Xəlil xan, Pənah xanın vəfatından sonra onun iki oğlu Mehrəli xan və İbrahim Xəlil xan qaldılar. Yəni, bunların münasibətlərindən danış. Çünki bu vacibdir, Vaqifin həyatında bu münasibətin böyük əhəmiyyəti oldu. Buyurun, Aqil Abbas, yazıcı, publisist, millət vəkili. Əvvəla, hələ Mehran xanıdır, Pənah xanın çiftdəki Qarabağ xanlığında Pənah xan gedəndən sonra Cənubi Azərbaycan, yəni İrana aid Cənubi Azərbaycan deyil. Mehral xan, xan vəzifəsini yerinə yetirir. Sonra Mehral xan bir qədər yumuşaq xarakteri, bir qədər biraz başqa xarakterli olduğuna görə Pənah xan tövsiyə elədi ki, onu İbrahim xan əvəz eləsin. Çünki ikisi də onun balasıdır, amma kimə nə düşər. Və təbii ki, Mehral xan vəzifədən getdi, onun yerinə gəldi, İbrahim xan gəldi. Ümumiyyətcə, bu hakimiyyət elə şeydir ki, mütləq aralarında qardaş da olsalar, bir balaca münasibətlər təbii ki, pozulur. Amma da bir-birinə də birinə çax çəkmədilər, vuruşmadılar. Xanım, şahın fərmanı ilə gəlib oturub orada. Yəni, aralarında təbii ki, inciliyi vardı və onun övladı da, Mehralı xanın oğlu Məmməd bəy Cavanşir də, əmisi ilə başqa bir məsələdir, yəni atasının vəzifədən çıxması ilə yox. Başqa bir məsələdə Məmməd bəy ilə İbrahim xanın arasında. Nə məsələ idi? Mən o məsələni deyim sizə, çox adi bir faktdır bu, tarif faktdır. Məmməd bəy Cavanşirin 14 yaşı olanda, Məmməd bəy Cavanşir ümumiyyətcə qeyradi qəribə bir şəxs, 35 yaşında da öldürüblər. Çox qəribə xarakterli adam olub. O 14 yaşı olanda, atası ölmüşdü Mehralı xan, onun anası dul qalmışdı. Bu, müsəlmansınıqda bir, özür istəyirəm, belə bir çıxar. Bizlərdə, yəni, ümumiyyətcə də şərqdə bir axmaq adət var. Qardaşın qardaşın arvadını almasını falan baş eləyəcək. Və onda da belə bir söz çıxır ki, Mehralı xanın yoldaşını, yəni arvadı, Məmməd bəy Cavanşirin anası, İbrahim xana ərə getsin. Bu, söhbət çıxıb ortaya. Onda da Məmməd bəyin 14 yaşı olub. Məmməd bəy də bunu eşidəndə gəlib evə, görüb ki, belə bir söhbət gedir, xəncərini çıxardıb anasını doğrayıb. Öz anasını öldürüb. Məmməd bəy Cavanşir, belə bir adam bu. Və onunla da sarayı tərk edib. Əmisi ilə də düşmənçilikləri başlayıb. Ki, sən nə tərəndir? Onun bir yaxşı sözü var tarixdə ki, mənim atamın yastığına bir adam baş qoya bilərdi, o da atam. Ayrı bir kişi o yastığa baş qoya bilmək. Yəni, o düşmənçilik deyirsiniz, yəni münasibətlərin pozulması Məmməd bəy. Düzdür, sonra gənə Əbülfət ağolları barışdırıb, yəni saraya qayıdıb, böyük oğlu İbrahim xanın. Amma hər halda bu hadisələr olubdur. Bu hadisələr olubdur, anası da böyük nəsildən idi. Yəni, Məmməd bəyin anası da
bir böyük nesilden ona göre hem de ana tərəflərindən düşmən. Yani Mehmet Bey biraz təhlənmiş kalmıştı. Yani ben münasibətlərdə tarixdə indi mən bir şey de deyim vaqifinə bağlı. Çünkü ben birisi hemen dövrdən roman yazmışam ve orada... Yok, herhalde ben qatilini görmedim. Yani, o qatilini deyəcəm de gəlirəm. Qatil Mehmet Bey Cavanşir deyək siz de deyəyim. İndi Mehmet Bey Cavanşir'e mən haqq kazandıracağım ki düz eləyib vaqif öldürür. Söhbət bundan gedir ki, mən o həmən dövrdə Qarabağda 3 böyük şəxsiyyət olubdu. 3 böyük şəxsiyyət olubdu. Biri İbrahim xandı, biri Molla Pənah Vaqifdi, biri də Məhəmməd bəy Cavanşirdi. Biri gücünə, qüdrətinə, sərkərdəlik qabiliyyətinə, deyək pəhlivanlığına, biri deyək ki, xanıdır. Mən demirəm ki, böyük nədir? Xanıdır da bir icra hakimiyyəti başçısı. Amma Vaqif Vaqif o xanlıqda böyük bir siyaset deyən, apara bilən. Xanın, bilirsiniz, xanın yanında ağıllı adam olmasa o dövlət dağılır. Eğer İbrahim xanı dövləti saxlaya bilirsə, kimlə saxlayıb? Yanındakı ağıllı adamlarla saxlayıb. Onun biri de Molla Pənah Vaqifdir. Onun xarici işlər naziridir. Biri yoksa birincisi? Yox, indi birincisi de... Tofi müəllimin fikrini bilmək istəyərdim. Yox, indi birincisi de deyə bilərsiniz, amma mən deyirəm ki, onun xarici işlər naziri olub. Xarici işlər naziri olub, bu ən ağır bir işidir. En ağır bir işidir. Deyək ki, baş vəzir kimi. Aydındır. Ama vəzirleri vardı. İndi Tom benim de o dövrü bilir. Elə, onun ayrı vəzirleri de vardı. Hem de İbrahim Xanın en yakın dostu, en yakın dostu hayatında Molla Pənah Vaqif oldu. Bunlar həddindən artıq möhkəm dost olurlar. Yani xanlıq, vəzirlik, qırağa bu adamların bir-birinə qardaş qədər bir-birinə. Və həm də bütün o deyək ki, günlərini də bir yerdə keçirdilər. Eş işlətlərini də bir yerdə edilmişlər. Keyf məclislərinə də bir yerdə gedilmişlər. Şərabı da bir yerdə içmişlər. Ən yaxın yanı şahın yaxın adamı olmur axı. Şah yazıq adamdır, bədbəxt adamdır. Şah qalır tək. Kimlə otursun, yesin, içsin, zarafatda mümkündür. Ya bir təlxəyi ilə. Amma Vaqif ilə o möhkəm dostum. Yani her derdini Vaqif'e danış. Vaqif de ona danış. Bu mənada Vaqif'in, İbrahim Xan'ın, yani dövlətin yürütməkdə də, siyasetin aparmaqda da Vaqif'in böyük rolu. Aydındır. Mən istəyərdim bu rol haqqında Tofi müəllim danışsın. Birinci növbədə Rusiya ilə əlaqələri sahmanlamaq üçün Vaqif, Molla Pənah Vaqif, yəni İbrahim Xəlil Xan'ın vəziri nə rol oynayıb? Onun Tiflisə səyahəti, ikinci İraqlı ilə görüşü, ona yazdığı şeirlər, oğluna yazdığı şeirlər. Bunlar hamısı nə məqsəd daşıyırdı? Bunun ardında siyasi məqsədlər var idi mi? Bunun haqqında xahiş edirəm. Əvvəlcə icazə verin, bir dəqiqləşdirmə gətirir. Buyurun. Demək, Mehrəli bəy heç vaxt xant təyin olunmur. Sadəcə olaraq Urmiyalı Fətəli Xan Əfşar Qarabağa hücum eləyəndə o zaman girov kimi İbrahim Xəlil ağanı apardı. Ondan da aparmışdı. Xacı hücum eləyib yox. Qonaq çağırıb aparmışdı. Yox, o səhv. Hücum eləyib aparmışdı. O səhv fikirdi. Heç kim demək o düzdür. Qarabağnamələr yazırlar ki, indi mən istəmirdim bu mübahisə açan. Qarabağnamələr doğrudur. Yazırlar ki, aldatdı, dedi ki, məğlubiyyətə uğradı Urmiyalı Fətəli Xan Əfşar dedi, oğlu göndər, qızımı verəcəm. Əslində bu Qarabağnamələr burada şişirdilər. Məğlubiyyətə uğramış və pis vəziyyətə düşmüşdü. Şuşa təslim ola bilərdi. Ona görə o öz oğlunu girov kimi verdi, süt bağladı. Bu belə olubdur. İkincisi demək, Kərim Xan Zənd sonra Urmiyaya hücum edəndə Pənahəli xana məktub göndərdi ki, bu Urmiyalı Fətəli Xan Əfşar həm sənin düşmənindir, həm mənim düşmənindir. Kərim Xan da qardaşını çünki öldürmüşdü. Gəl birləşək bir yerdə Fətəli Xanı yıxaq. Pənahəli Xan da getdi ora vuruşmağa. Sonra bax Kərim Xan Zənd aldatdı. Tək özü Pənahəli Xanı yox. Şahverdi Xan Gəncəlini də, Heydər Qulu Xan Naxçıvanlını da, bir çox Azərbaycan xanlarını aldatdı. Qələbəni bayram eləmək adı ilə Şiraza apardı 1763-cü ildə və orada onu buraxmadı. O İbrahim Xəlil böyük oğlu, İbrahim Xəlil böyük idi, Mehrəli bəy də ondan kiçik idi. Böyük oğlu həmişə tapdı. Aydındır. Və Kərim Xan da fərmanı verdi, demək İbrahim Xəlil adına göndərdi. Mehrəli xan da artıq öz xanlıq bir müddət xanlıq eləmişdi. İstəmədi bu hakimiyyəti versin əldən. Onun üçün aralarında düşmənçilik düşdü. O qaçdı artıq sonra sığındı Qubalı Fətəli xana və orada da sonralar şamalı. Deməli düşmənçilik olub. O ki qaldı Vaqifin demək vəzir kimi. Bəli. Vaqifin mən bir şey demək istərdim ki
Bizim Vagif'i ancak bir şair kimi öğrendim. Ancak Vagif şairle beraber tarihçiler yazırlar ki, Vagif hem astronomiyanı gözel bilirdi, hem hesab elmini gözel bilirdi, hem de remli bilirdi. Hatta bir misal da çekin Mirza Yusuf Qarabağ'ı ki, bir dəfə İbrahim Xəlil Xan koşullarla bircə səfərə gedib, bir yer gelmişim, Vagif heç vaxt səfərləri getmir. Bu səfərə o da gedir, koyda koy səfərində iştirak edir. O da hepsi orada. Ferzi Bey, emisi oğlu İbrahim Xəlil Ağa'nın deyir ki, sən rəmmalsan da, deyir, görək səhər biz harada olacaq. Deyir, sabah biz koyu tutup koyun içərisində olacaq. Sonra iş elə gətirir ki, yolda Mərənddə Xoylu Əhməd xan bunları mühasirəyə alır, əsir götürür, Vagif də daxil olmalı, aparır xoya. Bu da deyir ki, bəs nə təhər oldu, sən deyirdin biz sabah koyu tutacaq. Deyir, axı mən koya gəldim, çıxdım. O da bir beyt şeir de deyir Vagif, deyir, gəl mən qayıtsam səlamət bu səfərdən, tövbə, gör bir də qiyamətdə çıxaram qələdən. Yəni, Vagif o ki qaldı, o çox savadlıydı və Rusiya ilə münasibətləri o başa düşürdü, bəli, Rusiyanın qüdrətini anlayırdı və Rusiyaya da onun yəqin təsiri idi ki, İbrahim Xəlil xan müəyyən dərəcədə Rusiyaya da səmimi münasibətlər saxlayırdı və 1783-cü ildə Karsli Kaxeta çağlı Rusiya imarasına gidəndə Vagif də getmişdi o təntənələrdə iştirak edəməyə. O təklif edirdi, o tək öz başına yox, həm də İbrahim xan da mövqə idi ki, Rusiya imarasına girmək. Rusiya imarasına girmək, bu Rusiyaya birləşmək kimi başa düşülməməlidir. Yəni, sadəcə olaraq müəyyən Rusiyadan kömək alır, müəyyən məsələlərdə Rusiyaya razılaşır. Çünki əks halda görürdük ki, Rusiya demək, Qarabağdakı xristiyanları qaldırır ona qarşı. Onu yıxıb, burada xristiyan Albaniya dövləti yaratmaq. Yalnız buna görə yoxsa o müəyyən qədər qacarlara qarşı elə bir ki? Həm də qacarlara qarşı. Və o məktubları Vagif tərtib edirdi. Ona görə də ikinci Ekaterina xanlardan məktublar gələndə görmüşdü ki, bəli, bu İbrahim xanın məktubu yaxşıdır. Deyir ki, öyrənin, görün, bu kimdir? Nə demək, qocadır, cavandır. Bu çox onun məktubu, o bir xanların məktubundan fərqlənir. O bilmir ki, Vagif yazır. Ekaterina adı ilə şeylərindən çox maraq var anadan. Çox maraq. Yəni, üslubla onun zövqü var. Yəqin ki, görüşsə də daha yaxşı olardı Vagiflə. Amma mən yenə də sondan yanaşmaq istəyirəm. Mən sizin danışdıqlarınızda heç cür onun qətlinin sirri açılmır. Çünki birdən-birə nə ola bilər ki, İbrahim Xəlil xanla Mehralı xanın arasında düşmənçilik olub, yaxud olmayıb, bunun təsiri olmur. Və yaxud da ki, başqa səbəblərin buna təsiri, siz dediyiniz, Rusiya. Yox, indi mən deyim o qətl məsələsini, deyim qətl məsələsini, indi tarixçilər belə izah edirlər, o dövrün tarixçiləri bir neçə səbəb göstərirlər. Bir deyirlər ki, yox, mən əvvəlcə istəyirəm ki, mənim verdiyim suallar var. O suallarda artıq yavaş-yavaş biz gələk o sirrin üzərinə. Biz həmin o hadisədən danışanda artıq bizim üçün heç bir sual qalmasın ki, nəyə görə o öldürüldü. Amma hələ ki, o sual altında qalır. Qarabağ namələrdən birində Mir Mehdi Xəzanın Qarabağ namisində göstərilir ki, bunun səbəbləri bu idi. Amma buna qədər tarixi hadisələr olmuşdu. Buna qədər onunla İbrahim xanın arasında münasibətlər vardı. Və o hansı yer idi? Hansı mövqə? Bunlar hamısı mənim üçün buna qədər aydınlaşdırmalıdır. Buradan belə çıxır ki, siz düşünürsünüz ki, Vagifin qətlinin əsası elə ilkin münasibətlərdən qoyulub. Yox, mən ilkin 95-ci il artıq bu İraqla 5-ci ildə görüşüb. 1783-də. Yəni, bu çox təsadüf də ola bilərdi. Müxtəlif fikirlər söylənilir. Amma mən bilən o tarixdə deyilən fikirlər o qədər əsasdır. Yox, mən indi deyəcəkdim. Bu daha çox şəxsi münasibətlərlə bağlıdır. Çünki 80 yaşına çatmış qoca bir kişini, artıq belə deyək, yəqin ki, nə o qədər dərin enerjisi, böyük enerjisi yoxdur, nə hadisələrə belə bir dərin müdaxilə eləmir. Bu ancaq şəxsi qisas ola bilərdi. Mən inanmıram, orada belə böyük tüm prosesi ifadə edir. Ağır müəllim qeyd elədi ki,
Burada Mehmet Bey diyeceğim ki o düz eləyib. Düz eləyib. Ama neye göre? Eğer şahsi münasibetler için neye göre? Evvela bir söz deyim, biraz da gülək. Evvela Mehmet Bey ki Qacardan sonra ki 6 ay kaldık, orada xanlıq elədi. Bu, İbrahim Xan gelene kadar. Mehmet Bey 40 defa əmsini elçi de gönderdi. 6 ay düz rəqəmdi. 6 ay düz rəqəmdi. 6 ay. Çünkü ben 2 ay yaşmışım. 5 ay, 30, 29 gün. Yani o belə de olabilir. Ama umumiyyatçı 6 ay kaldı. Mühümdür. Çünkü 6 ay. Neyse, indi deyinem. Şeye elə bir böyük yol deyil. Yok, yok. Əmsi gelmek istemirdi. Korkurdu Mehmet Bey'de. Əmsi, evvela Mehmet Bey Qarabağ sərkərdəsi olub İbrahim Xanın. Həmişə. Buran qolu olubdu İbrahim Xanın. Sadəcə olaraq bu korkurdu da çəkinirdi ki birdən düşmənçiliklə. Bu da əmsinə xəbər göndərdi, elçi göndərdi falan. Ya gəl taxta tacını sahib ol, mən çıxıram gedim. Əmsi də geldi taxta tacı təhvil verdi, çıxdı getdi. Yani deyirəm ki, o demək deyil ki, bu əmsinlə başqa düşmənçilikdir. Ya əmsinin acığın çıxıb Molla Pənah Vaqifdən. Niyə əmsinin özündən çıxa bilərdi? Ana, qoşun bunun əlində elə bil ki, dövlət çevrilişi eləyib, oturur buradadır. Yani ki, bunun əlində idi hər şey. Sadəcə olaraq faqların biridir, məsələn, inandırıcı faqların biridir. Ki, Məhəmməd bəy Cavanşirin sevdiyi xanım olur. Qız olur. O da bunun kız, ikinci... Əvvəla bir şey faq deyim ki, mən Səmadxanın elə bir böyük dahidir ki, elə bir böyük dahidir ki, kim əlim vursa onu da dahil edir. Kimin adını çəkisə əlində hamısını ona gətirirəm də, onu da dahil edibdir. Yani ki, kimin adını çəkisə, traktorisin adını çəkib olub dünyanın bir adı. Adını bir yerdə şehirdə adını çəkmişim uşaq. Elə bir Quran ayəsinin adı düşdü. Yani çox adam Səmadxanın çox adamı dahil edir. Məsələn, xalq o qədər buna inanıb ki, Xuraman adında həyatda adam yoxdur, amma Xuramanın cəmaatı ki, Xuraman özünü bu qaydan atıb. Qardaş, Xuraman olmuyor, özünü də bu qaydan atmayıb. Ayz oldu. Yani kız hanım da özünü hesabdan atmayıb. Kız hanım oradan atıb. Sadəcə olaraq Səməd Rulun o dahili insanları oynandırmağı, yasamalı böyle bu, o dağ bu boydadır ki, Göyəzən dağı hamı elə bilir ki, Elbrusdan böyük. Yani bu Səməd Rulun böyüklüğü. Səməd Rulun yani, vaqifin yazısını dahi edib. Yani böyle eləyib, vaqifi dahi edib və böyük dahi edib. Səməd tamamen... Rulun'a kadar vaqif dahi edib. Yok, yok, dahi deyil Səməd. Vaqif dahi deyil. Böyük şahsiyet, böyük fikir var. Şimdi böyük, yok dahi, dahi savirdir, dahi nizamidir. Vaqif de dahi oldu. Ama nizami müəllim elə bir dana söz dedi ki, ben artık onu dahi edib. Yok, ayrı bir şey deyirəm. Hala birgisini de deyəcəm. Bir nədir məsələ? Məsələ bundadır ki, həmən o ki, bunun istəhlisini, Məhəmməd bəy Cavanşirin istəhlisini peşkəş eləyibdi İbrahim xan Vaqifə. Peşkəş eləyib, kəriz kimi verib ona. Vaqif də bundan imtina eləyə bilməyib, təbii ki. Vaqif də bundan imtina eləyə bilməyib. Təbii ki, imtina eləyib. Kim imtina eləyir? 14 yaşında qızmış. Dahilər. Kim onun imtina eləyir? Özdəki şair olasın. Deyilənə görə o çox gözəl qadın. Özdə şair olasın, özdə Vaqif biraz belə yaxşı. Aydındır, hə. Şair olasın. Niyə imtina eləyir? Özdə necə şair? Erotik şeirlər yazır. Erotik şeir yazmıyor Vaqif. Gözəllik şeir yazır. Gözəllik dahi. Erotik şeir başqa şeydir. Gözəli vəsf eləmək başqa şeydir. Buyurun. Vaqif gözəllik vəsf eləyir. Və o da həmin oğlunla bilirsiniz də öldürübdü. Tək Vaqifi yox. İndi ona nə ara yazılıyorsun? Bu da evine hakime düşen kimi, kim, ben de olsam öldürürüm. Kim öldü mü? Dur öldürür müsün? Yalnız buna göre de. Yalnız ben, ben, yok, sebep çoktu. Hatta bir sebep de deyirler ki, ta ki, ya ki, Qazanın ölümünde vakıfın deli olur ki, ya ki, Rusya, Qazan... Niye güya ki? Belki bu haqda danışa. Yok, yok, deyirəm, səbəbləri, yani əgər elə olsaydı ki, əvvəla Qazanın ölümündə vaqifin əli olmağı, yaxud da ki, Qarabağ Qazar, vaqif kim idi ki, Rusiya satıydı ki, onun intiqamını alıydı. Satçı İbrahim Xan zadar gedir, satmasa da kimsə adamlayacaq. Musa müəllim, mən sizə sual vermək istəyirəm. Deməli, Səməd Vurğun olmayıb. Vaqifi də dahi eləməyib. Aqım mənim dediyi kimi. Əgər Vaqif Səməd Vurğun olmasaydı, Vaqif dramasını yaratmasaydı, Vaqif bugün tanıdığımız Vaqif olacaqdı mı Azərbaycan üçün? Yox, əlbəttə olacaq idi. Olacaq idi. Amma Səməd Vurğunun böyük bir xidməti var ki, o qədər ona bir, nə bilim, bu Vaqifin ruhunu, qəlbini, şiirini bir daha səhnədə, görümdə qaldırıb.
Ümumiyyətlə belə bir şey var ki, indi biz məsələ Oğuz ədəbiyyatını oxuyanda bir də görürük ki, onları qurdalayıb, üzə çıxardan, ondan sonra ona həsr eləməyən şairlər batır çıxır gedir. Düzdür, Vaqif batan döyüldü. Tarixlə bağlıdır, ömrünlə bağlıdır, Qarabağla bağlıdır və gözəl ilk bayaq dediyimiz kimi deməli o müasir şeiri, indi belə müasir sözü bəlkə ora düşmür. Ən heca vəznində yazılmış ən real şeirləri açıq ədəbiyyatımızı deməli bayatı ədəbiyyatımızı o birinci olaraq bünövrəsini qoyub qaldırıb və bütün xanəndələrin dilində hələ o zaman o vaxtı gedirdi Vaqifin sözləri. Yəni, amma ona xeyli böyük kömək eləyib. Amma məni bayaqki sualdan bir şey düşündürür ki, bu kefin içində, bu gözəl şiirləri yazan, hakimiyyət əlində, indiki dilinə deyək ki, iqtidar əlində filan da belə gözəl günlər görmüş adam. Birdən-birə bu görmədimi necə olub yazır? Mən fikirləşirəm ki, görmədiyimi o ömrünün əvvəlindən başlayıb, son vaxtında yazılıb bu, əvvəlindən başlayıb axıracan yazıb. Yəni, mütləq doğru halət görmədiyimi, yəni, qəribə bir şeydir ki, yəni, o qədər o əzabları, o günləri görüb ki, sonra əzab deyəndə ki, özü, deməli, nətər deyərləri, dövləti, yəni bir növ belə deyək, xanlığı tənqid eləyə bilməz və xalqın qabağında onun günahlarını deyə bilməz, onun aparıcılarının birisi də budur. Amma deməli, axırda ki, bayaq indi Aqil dedi, o mübarizələr, o dəhşətlər ki, baş deməli, üz-üzə durdu Vaqif, deyirək ki, bütün hər şeyin axırını gördüm tamam. Zərin axırını, aşinaların axırını gördüm və sonra onların heç birində dəyanət və etibar görmədim. Məyər bu dahiyanı şeir deyil, Nizami müəllim. Biz onun dahiliyini Səməd Vurğunun dram piyesindən görməliyik. Mən Aqil müəllimdən o məsələdə heç razı deyiləm. Amma Musa müəllimdən hər şeylə razıyam. Niyə? Həçən Musa müəllim razılaşdı Aqil müəllimdən. Yox, yox. Elə yüngülvari güzəşdə getdi, amma öz dediyini dedi. Bilirsiniz necədir? Səməd Vurğun olmasaydı da Molla Pənah Vaqif olacaqdı. Amma Molla Pənah Vaqif olmasaydı, Səməd Vurğun olmayacaq. Bilirsiniz niyə? Səməd Vurğun özü yazır. Mən yaradıcılığımda Füzuliyə və Vaqifə istinad edirəm. Sonra bir də yazır. Axıdıb alnımın inci tərini, yanmadım ömrümün iki ilinə. Rusiya şeirinin şah əsərini çevirdim Vaqifin şirin dilinə. Yəni Səməd Vurğun üçün bu dil Vaqifin diliydi. Bu dil nə Nəsiminin dili deyildi. Nə Füzulinin dili deyildi, Nizami Gəncəvinin heç dili deyildi Aqil müəllim. Yəni, bax, bu mənada Vaqif dövlət adamı... Ola bilərdi Xəstə Qasımın dili idi, ola bilərdi Sarı Aşığın dili idi. Amma iş burasındaydı ki, iş burasındaydı ki, bu sənətin, sənət dilinin öz texnologiyası var. Vaqifin dili nə Xəstə Qasımın dili deyil, nə Aşıq Abbas Tufarqanlının dili deyil. Biraz da dərinə gesiyiz, qurbaninin də dili deyil. Vaqifin dilinin mənbəyi Şah İsmail Xətainin bəzi qoşmalarının dilidir. Bəzi yox, yəni qoşmalarının çoxunun dilidir. Məhəmməd Əmaninin dilidir. Və bundan sonra gələn o klassik ədəbiyyatla Vaqif gözəl qəzəllər də yazmışdı. Vaqifin müxəmməsləri hamısı əruz şeiridir. O xalq ədəbiyyatı ilə klassik normativ ədəbiyyatın birləşməsindən yaranıb bu ümumiyyətlə müasir milli dil belə yaranır. Yəni xalq dilindən götürülür hər şey, amma bu dil həm də düşüncə deməkdir. Musa müəllim bayaq dedi, bu sadəlik, bu lətiflik elə asan bir şey deyil, yəni bu xam mal deyil. Bu artıq işlənmiş bir normativlikdir. Amma məsələ burasındadır ki, Vaqif heç dövlət adamı olmaya da bilər. Puşkin, müasir rus dilinin əsasını qoyan dövlət adamı deyildi ki. Müasir türkmən dilinin əsasını qoyan Məhdum Qulu dövlət adamı deyildi ki. Türkiyə türkcəsinin ilkin müasir dil elementlərini verən və dili realistləşdirən Əhməd Nədim dövlət adamı deyildi ki.
Ve bütün bunlar hemçinin de devlet adamıydı. Ama Vagif, hansısa bir siparişi yerine getirirdi. Hem de Vagif devlet adamıydı ama Vagif'in devlet adamlılığı onun poeziyasında görünmür. Yoxdur iş burasındadır. Hatta mesela biz düşünürük deyək ki, ümumiyyətlə bu tədqiqatçılar çox düşünürlər ki, necə olur ki, dövlət adamı olmayan, yani o qədər də Vaqif qədər dövlət adamı olmayan Məhdum Quluda bir türkmən belə deyək marağı var. Belə türkmənin adlı şeir yazır, yani bir vətən hissi var, belə yüksək bir siyasi düşüncə var, o Vaqifdə yoxdur. Ama bunun əvəzində Vaqifdə o siyasətdən də yüksəyə qalxa bilən bugünkü Azərbaycan dili var. Yani bugünkü Azərbaycan dilini yaradandır Vaqif. Həm də bunu sadəcə olaraq inersiyayla yaratmayıb. Nə Nizami Gəncəvi haqqında, nə Füzuli haqqında. Nizami Gəncəvi farsça yazıb. Onu demirəm. Nə Nizami Gəncəvi haqqında, nə Füzuli haqqında xalq deməyib ki, hər oxuyan Nizami olmaz ya hər oxuyan Füzuli olmaz. Vaqif haqqında deyib ki, hər oxuyan Molla Pənah olmaz. Adil müəllim, quruncu qoydunuz yerə də. Hərəmizə fikrimiz deyirəm. Mən söhbət dahidən gelirsə, yəni mən dahi məsələn dedim. Demədim, bizim bugün danışdığımız dildə sıxıntı var. Vaqifin əvəzinə şeir yazmayın axı. Mən Vaqifin yaradıcılığına mənə sual verməmişsə, mənə tarixdən deyirsə, mən tarixdən cavab verirəm. O bir cür yanaşır Nizami, mən də başqa cür yanaşıram deyir. Bir iki cür, bir sənət sənət üçündür var, bir də sənət xalq üçündür. Vaqifə qədər, demək olar Şam sarayda filan da sənət sənət üçün yaradır da. Bunu yalnız gərək mən Qur'anı bilirdim ki, Füzulini başa düşür. Onu da çoban, çoluq, mən, babam, kətçik filan, adi insanlar nə tər bilsin ki bunu, Füzulini başa düşsün. Vaqif xalqın anlaya biləcəyi dildə, xalqın danışdığı dildə, yəni xalq üçün sənət yaratdı, sənət üçün yox. Siz buna proqres kimi baxırsınız? Siz buna proqres kimi baxırsınız? Buna kim baxa bilir? Buna kim ayrı cür? Mən baxmıram. Buna kim ayrı cür baxa bilir? Mənə gəlir, sənət bir balaca yuxarıda dayanmalıdır. Vaqif onda sənəti yuxarıda idi. Vaqif, bilirsin nətə, belə deyək də, bir Rəsulullah Səmadlığın büyüncü gündə də. Vaqifin sənəti onsuz da yuxarıda idi. Yəni aşıq şeirindən yuxarıda idi. Aşıq şehrindən mənim fikrimcə, Vaqifin şehri elə bil... Yəni bu yazılı ədəbiyyatdır. Bu yazılı ədəbiyyatdır, bu aşıq şehrindən yüksək olmalıdır. Amma bir şey də deyim mən sizə ki, çox qəribə faktdır Musa müəllim. Deməli, Molla Pənah Vaqifin öz dövrünə aid heç bir əl yazması bizə gəlib çatmayıb. Halbuki Vaqif həm də katib idi də. Yəni, gözəl yazırdı, heç ola bilməzdi ki... 18-ci əsrdə indi öz aramızda o qədər qədim dövrdür. Bəs onu kim yığıblar axı? Yəni, Mirzə Yusif deyəsən yığıb onu. Yox, indi məsələnin mürəkkəbliyi nədir? Molla Pənah Vaqif öldürüləndə onun evi yandırılıb. Vaqifin heç bir əl yazması bizə gəlib çatmayıb. Vaqifdən nə yığılıbsa, hamısı deməli 19-cu əsrin əvvəllərindən başlayaraq xalqdan toplanıb. Yəni, xalqın dilində olanlardır hamısı. Çox cüzi şeirləri, məsələn, bizim üçün o cünklərdə, bəyazlarda olan şeirləri var ki, onlar ola bilsin ki, 1, 2, 3 şeir belə nə zamansa Vaqifin sağlığında köçürülmüş olsun. Amma Vaqifin öz xətti ilə bizə heç nə qalmayıb. Bir maraqlı fakt da var, axı Vaqif, indi siz onu dediniz və mənim üçün də maraqlı oldu. Vaqif Gəncədə mi təhsil alıb? Ya Təbrizdə. Vaqif Təbrizdə mi təhsil alıb? Amma məsələ burasındadır ki, bu faktlar mənə məlum deyil. Vaqif məhz Salahlı kəndində təhsil alıb. İndi bunu da düşünmək lazım. İstəsin. Bu da düşündürücü bir şeydir. Azərbaycanın orta əsrlərin sonu yeni dövrün əvvəlləri kifayət qədər qıraq bir kəndi və bu kənddən yetişən adama deyirlər ki, hər oxuyan Molla Pənah olmaz. Yəni, bir var ki, gedəsən İskəndəriyyədə təsir alasan, Şamda təsir alasan, bəli. Bir də var ki, mədəniyyət mərkəzi olmayan bir yerdə təsir alasan və bu qədər böyük şəxsiyyət olasan, bu qədər böyük belə insan olasan. Və onun da bir faktı var ki, Salahlıda Şəfi Əfəndi dərs deyirdi, Dağıstandan gəlmiş müəllim. Və Şəfi Əfəndinin dəftərlərində Vaqifin təxminən 12-13 yaşlarında yazdığı şeirlər var, aparılıb ki, indi o Dərbənd mənbələrində çıxır ortaya. Tofiq müəllim, mən istəyərdim o müəyyən qədər o faciəli hadisələri, müəyyən qədər də dedektiv hadisənin Qacarın Şuşada öldürülməsi, suiqəst. Bax, o ilə əlaqədər fikirlərinizi söyləyəsiniz. Əvvəla Qacar gəlib Şuşanı tutdu. Nəyə görə? Aqı müəllim demiş ki, ən yaxın adamını İbrahim xan Şuşa tutulmazdan əvvəl özü ilə aparmadı, onu saxladı Şuşada.
Ben bu sual. Mesela burasındadır ki, çox yerdə yazırlar ki, Vaqif İbrahim Xəlil xanın dalınca getdi. Onunla bir yerdə yox. İbrahim Xəlil xan gedəndən sonra Balakənə. Vaqif də qaçır Şuşadan. Onu bir fərziyəyə görə Gəncəli Cavad xan, o qacarla yaxın idi, o tutub göndərib. Ayrı bir fərziyəyə görə isə özü qayıdıb. Özü qayıdıb. Ola da bilər ki, burada özü qayıtmaq olmuyor ve de tutup Gəncəli Cavad xan veririm. Burada bir meseledir. Məhəmməd bəy olabilir ki onu onda bir İbrahim xanlı adam düzdür. O qadın meselesi de olabilir. Şəxsi işler de olabilir. Mən suiqəst nə əlaqədar sual verdim sizə. Ağa Məhəmməd Şah Qacarın suiqəsti. Yox, Qacarın qətl etdirilməsində Vaqifin rolu olmuyor. Neye göre siz böyle düşünürsünüz? Olmuyor. Yani böyle versiyalar var ki onun sarayına elə bir siz bir dəfə özünüz demişdiniz ki orada Vaqifin demedi. Dedim ki Gürcülərin olabilir. Hala burada 100% değil. Bu biz o cür mermalı qatlı. John Kennedy'ni 1963-cü ildə qətlə yetirdiler. Müasir dövrdə tapmaq olmur. O qətilləri açmaq dəqiq çətindir. İndi biz ancaq ehtimallarla danışa bilərik. Qacarın indi qətlə yetirilməsində bu özü müəmmadır. Ola bilər ki, yəni gör bütün o İranı, bütün o torpaqları tutdu, gəlib yok, burada olabilir. Ben dedim ki olabilir. Kartlı KHT çağrının burada rolu olsun. Çünkü o ondan intikam almak istedi. Dağıtmıştı Gürcistan'ı. Bu olabilir. Ancak ben bunu demirəm ki bu həqiqət. Bu saray mı? Gürcistan'ın o deyirsiniz o adını da taf demirəm. O kimdi ki o Qacara suiqəst edildi? Kakaoli bu türlü malçışkıydı. Qacarın yanında dedim olabilir. Hiç mümkün de ola da bilmez. Ola da bilmez. Hayalından da keçir de bilmez. Yüreğe giderdi o dakika korkusundan. Hayalından keçir de bilmez. Acaba bu adi saray çakınaşmalarda siz yo, bu da inandırıcı değil ki. Demeli, sabah onu adama desin ki ben seni sabah edam edeceğim. Onu da koysun kapıda kapıcı. Qacar o kadar da axmaq adam deyil. Bunu bu düz yazırlar tarixçilər maraqlı çıxsın deyə o vaxtın sanlanmayacaq. Bu belə olur. O heç kim, heç bir padişah sabah edam edəcək adamı yatanda qapısında qoymasın. Əvvəla o öldürən adamlar onun qapısı ola bilməz çünki general idilər. General qapıda dayanmır. Qapıda əsgər yəni. Yəni mühafizə mənim qapısı olmamalı. Uzaq başı leytenant deyənə bilər. Öldürən adamlar ki var, bunlar biri onun baş sərgərdəsiydi. İkincisi də ki suvarı ordusunun komandanıydı. Bunlar biri nə demişdi onlar? Yəni saray mülahizəsi. Yəni qapıda dayanmamışdı ki buna dəsən öldürəm, o da duruyordu onun qapısında. Qapıda duran adı bir cangüdən durur qapıda. Tarixçi əsərlər ilə yazdılar ki qapıda. İndi o deyirəm tarixdə müxtəlif şeylər var. Sadəcə olaraq Qacarın ölümündə bütün dünya maraqlıydı. Hətta Türkiyəsi də maraqlıydı. Rusu da maraqlıydı, filanıdır. Sonra çağınaşmalarından istifadə edir. Kimisə orada satın da ala bilərdilər. Filan da eləyə bilər. Satın ala bilərdilər. Müəllimdə özü Qarabağlıdır da. O Qarabağ namələrin məntiqi ilə. Qətiyyən Qarabağ namələrin məntiqi ilə danışmır. Biraz o birazdır da. Siz qəbul eləmirsiniz. Yox, Qacarın müəyyən Qarabağ namələri. Mən Aqil müəllimi ümumiyyətlə qəbul eləyirəm. Amma bəzi məsələlər çıxır ki, mübahisə eləyirik. Burada qəbul söhbəti deyil. Aydındır. Onda sonuncu onun qətli ilə əlaqədar Məhəmməd bəy. Məhəmməd bəy qeyd olundu ki, burada o qız xanımla əlaqədar onun münasibətləri var idi və Vaqifi aradan götürmək lazım idi. Bu bir. Aradan götürmək lazım idi. Aradan götürmək lazım idi. 80 yaşındakı neyin edici? Artıq intiqamını almaq. Aradan götürərlər o adamı. İntiqam başqa aradan götürmək. Bunu tamamilə doğrudur. Onun ardınca başqa səbəblər var idi. Yəni başqa səbəb o deyirlər ki çünki Məhəmməd bəyin ətrafı da var idi. Məhəmməd bəy əvvəldən mən icazə verin Ağır mənim sizlə qətiyyən razılaşmayın ki Məhəmməd bəy özü deyirdi İbrahim xana gəl hakimiyyəti al. Məhəmməd bəy hakimiyyəti vermək istəmirdi. İbrahim xan niyə qayıtmayaydı Qarabağa dərhal Qacar öldürüləndən sonra əgər o şərait olarsa. O əvvəl Mehdiqulu ağanı böyük oğlunu göndərdi ki get gör Şuşada vəziyyət nədir. Mehdiqulu Ağa gəldi Şuşaya. Oradan atasına yazdı ki, ata hələ gəlmə, Məhəmməd bəy gəlsən səni öldürəcək. Hakimiyyəti ələ alıb. Məhəmməd bəy əməlli başlı atası kimi xanlığı ələ almaq istəyirdi. Və bir neçə adamlarını da idam elətdirmişdi artıq Vaqifdən də başqa İbrahim Xəlil xan. Sonra da demək, onda belə olanda İbrahim Xəlil xan böyük oğlu Məhəmməd Həsən ağanı
Dağıstanlardan ibarət də qoşunla, qoşar öz qoşunları göndərdi Şuşaya tərəf. Məhəmməd Həsən onda demək, Məhəmməd bəy gördü ki, qarşısında dura bilməyəcək. Öz adamlarını götürdü, gəldi Arazın qırağına bir möhkəmləndirmiş qala var idi. Orada möhkəmləndi. Məhəmməd Həsən ağa gələndə onun adamları çoxusu tərk elədi Məhəmməd bəy. Gəldilər Məhəmməd Həsən ağanın yanına. Onda məcbur oldu Məhəmməd bəy də. Özü də gəldi, öz peşmançılığını bildirdi və ona deyirlər ki, səni toxunmayacaq. Da gəl, qayıt, yenə Şuşada. Yəni, bundan sonra... Aydındır, yəni bu tarixdir. Mehdul Quluava'da Şuşadakı o Məhəmməd bəyin tərəfdarlarını hamısını həbs elədi. Yalnız bundan sonra, zəmin hazırlanandan sonra İbrahim Xəlil xan Şuşaya qayıtdı. Qayıtdı. Aydındır, bu tarixdir. Biz Vaqifdən danışırıq, Molla Pənah Vaqifdən. Onun qətli haqqında mən sual verdim, Məhəmməd bəy niyə belə qəddarcasına onu qətli edildi? Ola bilər ki, dedim, onda o geri qayıtmışdı deyə. Buna mən açıqı deyim ki, cavab almadım. Yox, mən deyirəm ki, ola da bilər ki, İbrahim Xəlil xanın bir adamı kimi, onu tamamilə İbrahim Xəlil xanın dedim, ayrı adamlarını da o cəzalandırmışdı. O da 27 idi xanın vəziri olub. Ona görə bir maniyə kimi də aradan qaldırmaq istəyir. Tək şəxsiniz. Şah, buyurun, buyurun. Demək, burada bunların hamısı versiyalardı da, təbii ki, versiyalardı. Amma bizdə həmişə bu Vaqif şunaslıqda nə isə çalışıblar Vaqifin qətlinə bir ictimai məzmun verələr. Niyə? Çünki dövrümüz elə idi ki, Sovet dövrü ədəbiyyat şunaslığının, ədəbiyyat tarix şunaslığının xarakteriydi. İndi orada orta məktəb dərsliklərində necə yaza bilərdilər Aqil müəllimin dediyini ki, bəs bu kişi belə bir iş görüb, ona görə də qətlə yetirildi. Buna görə ictimai məzmun çox verilibdi. Amma mən də düşünürəm ki, 80 yaşlı bir adamın ancaq hansısa belə, necə deyim, bir kompleksindən öldürmək olar. Yəni, bir kompleksindən onun nəslini kəsəsən. Nəslini, oğlunu özündən, özü yalvarıb, hətta orada görmüş adam yazır öz xatirəsində. Xaric edib ki, oğlunu ondan sonra qətlə yetirsin. Tək o arvad məsələsi ola bilməz. Amma onun gözü qarşısında oğlunu qətlə yetirsin. Yox, Aqil müəllimin dediyi ona görə özünü doğruldur ki, yəni bir ictimai bir şey olsa orada oğlunu da, özünü də bu şəkildə eləməzdilər. Hər halda bunun İbrahim xan, özdə İbrahim xana qədər də... Daha dərin səbəblər olub, belə gəlir. Yox, yəni səbəb elə budur. Səbəb elə budur. Səbəb ancaq qız xanım məsələsidir. Başqa bir səbəb mən görürüm. Hərçənd biraz başqa cür də düşünmək olar, amma Musa müəllimə mən sonda müraciət eləmək istəyirəm. Şair və siyasət, bu iki anlayış bir-birinə qarşı təs mütənasib deyəm, yoxsa bir-birini tamamlaya bilir. Çox çətin şey, deyir ki, üstümə nə qarmaq atırsan bala, görürsən sinəmə ilişən neçə qıra var, lap belə gül kimi siyasət ola, onda da bir hilə, bir iftira var. Heç şürə qardaş eləmək yox. Bizim xalq şairimizin sözləri ilə mən istəyərdim yekunlaşdıraq. Amma bir məsələ qalır burada, onu deyək. Akademik əlavə edir. Şairin ölümü məhz gözəl qadın üstündə olmalıdır. Və o çox gözəl ölüm. Suallarımla çalışdım, tarixi şəxsiyyətdən danışa, amma nəhayətdə belə alındı ki, biz şairdən danışdıq. Dahilərin divanı davam edir.